Hürmetli talebelerimiz ve diğer dinleyicilerimiz, bugün ben Mingəçevir Dövlət Universiteti İqtisadiyyat Kafedrasının baş müəllimi Arif Tağıyev, Milli İqtisadiyyatın İnkişafının Tənzimlənməsindən növbəti mühazirəni təqdim edirəm. Mühazirəm İqtisadiyyat və İdarə Etmə Fakültəsi İqtisadiyyat ixtisası üzrə təhsil alan İ-17-1-2 sayılı qruplar üçün və eyni zamanda iqtisadiyyatın tənzimlənməsi fənni tədris olunan digər iqtisad yönümlü ixtisaslar üçün faydalı ola bilər. Bugünkü mühazirəmizin mövzusu, bu 7-ci mövzumuzdur bizim. Milli iqtisadiyyatın inkişafında investisiyaların rolu və tənzimlənməsi mexanizmlərinə aiddir. Mühazirə aşağıdakı plan üzrə sizə təqdim olunur. Birinci, dövlətin investisiya siyasətinin formalaşması prinsipləri və şərtləri. İkinci, iqtisadiyyatın inkişafında xüsusi əhəmiyyət olan investisiyaların mahiyyəti, növləri və sosial-iqtisadi əhəmiyyəti. Üçüncü, investisiyaların dövlət tənzimlənməsinin metodları sistemi. Dördüncü, investisiyaların tənzimlənməsi üçün vacib olan məsələlərdən biri, əlverişli investisiya mühitinin əsas tənzimləmə aləti kimi istifadə imkanları və 5-ci Azərbaycanın milli iqtisadiyyatının inkişafında investisiyaların rolu. Məlumat üçün ilk növbədə qeyd edeyim ki, ölkə iqtisadiyyatının inkişafında investisiyalar xüsusi əhəmiyyət kəsb edən amillərdən biridir. Ona görə dövlətin investisiya siyasəti, investisiya resurslarından səmərəli istifadə edilməsi, onların tənzimlənməsi, dövlətin investisiya siyasətinin formalaşması xüsusi əhəmiyyətli bir sahələrdən biridir. İnvestisiya siyasət dedikdə biz ilk növbətə dövlətin iqtisadi siyasətinin tərkib hissələrindən biri kimi dövlətin olduqca aktual tənzimləmə mexanizmlərindən biri nəzərdə tutulur. Dövlətin investisiya siyasəti, investisiya fəaliyyəti üçün əhəmiyyətli investisiya mühitinin formalaşdırılması, dövlət və qeyri-dövlət investisiya resurslarının milli iqtisadiyyatın maraqlarına uyğun istifadəsinin daha səmərəli təşkili, onun dövlət tənzimlənməsi üzrə deməli, tədbirlər sistemindən ibarətdir. İnvestisiya siyasətinin formalaşmasının elmi-praktik cəhətdən əsaslandırılmış ümumi prinsipləri və məqsədləri olmalıdır ki, onlar da əsasən aşağıdakı məsələlərdən ibarətdir. Birinci, milli iqtisadiyyatın kapital resurslarına olan tələbatının ödənilməsi. İkinci, daim inkişaf edən bazar tələbatının ödənilməsi üçün təkrar istehsalın genişləndirilməsinin təmin edilməsi. Üçüncü, azad kapital resurslarından eyni zamanda həm dövlət, həm də qeyri-dövlət resurslarından daha səmərəli istifadə edilməsi, yeni texnologiyaların yaradılması və onların istehsala tətbiqi, yəni istehsala elmi-texniki nailiyyətlərin, yeni texnologiyaların tətbiqi, bu daha çox innovativ iqtisadiyyatın, innovativ istehsalın təşkili ilə bağlıdır.
Və 5-ci, geridə qalmış regionların və sahələrin inkişaf etdirilməsi və s. Bax, bu prinsiplər üzərində qurulan investisiya siyasəti özünün konkretliyi ilə seçilməlidir. Bir şey diqqətinizə çatdırın ki, dövlətin investisiya siyasəti fərqli olaraq daxili investisiya siyasətinə və xarici investisiya siyasətinə ayrılır. Yəni, ölkə daxili investisiya resurslarından istifadə edilməsi məsələləri və xarici investisiyaların ölkə iqtisadiyyatına cəlb olunması və onlardan daha səmərəli istifadə edilməsi. Edilədiyimiz kimi, daxili investisiyalar dedikdə biz həm dövlət büdcəsindən nəzərdə tutulmuş investisiya resurslarını, həm dövlətin qeyri-büdcə təşkilatlarından nəzərdə tutulmuş resurslar, eyni zamanda dövlət sektoruna aid olan təsərrüfat hesablı müəssisələrin investisiya resurslarını nəzərdə tuturuq. Daxili investisiya resursları, onların istiqamətlənməsi, bu sahədə dövlətin həyata keçirdiyi tədbirlər planı, kompleks məsələləri nəzərdə tutmalıdır. Yəni, dövlətin sosial-iqtisadi inkişaf strategiyasının məqsədlərinin həyata keçirilməsini. Bu, eyni zamanda elə təşkil olunmalıdır ki, həm dövlətin, yəni milli iqtisadiyyatın, həm də qeyri-dövlət sektoruna aid olan sahibkarlıq sektorunun maraqlarına uyğun olsun. Bu sahədə bizim növbəti suallarımızda aydınlıq gətiriləcəkdir. Ona görə keçək növbəti məsələyə. Bu, dövlətin xarici investisiya siyasəti. İqtisadi situasiyadan asılı olaraq, dövlətin həyata keçirdiyi struktur siyasətindən asılı olaraq, dövlətin xarici investisiya siyasəti də müxtəlif dövrlərdə müxtəlif olur. Konkret olaraq bu haqqında bizim növbəti deməli suallarımızla aydınlıq gətiriləcək. İndi isə mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, xarici investisiyalar onların ölkə daxilinə cəlb edilməsi milli iqtisadiyyatın maraqlarına uyğun həyata keçirilməlidir. Bunun üçün isə ən optimal tənzimlənmə mexanizmi ölkədə müvafiq investisiya mühitinin yaradılması və xarici investisiyaların ölkə iqtisadiyyatının prioritet sahələrinə yönəldilməsi mexanizminin hazırlanmasıdır. Bizim mühazirə mövzusunda bu haqda kifayət qədər məlumatlar verilib, aydınlıq gətirilib. Ancaq vaxtımız az olduğu üçün mən ümumi prinsipal məsələləri sizin diqqətinizə çatdırıram. İnvestisiya siyasəti həm daxili, həm də xarici investisiyalar üçün cəlb edici olmaqla eyni zamanda onların tənzimlənməsini əhatə etməli, yəni onları ölkə iqtisadiyyatının maraqları daxilində istiqamətləndirilməsini təmin etməlidir. Bu, investisiya siyasətinin əsas dövlətin, yəni investisiya siyasətinin əsas amillərinin, əsas məqsədlərini özündə əks etdirir. İnvestisiya siyasəti o vaxt effektli və təsirli ola bilər ki, o eyni zamanda həm nəzəri baxımdan, elmi cəhətdən əsaslandırılmış olsun, həm də praktiki baxımdan konkret məqsədli olsun. Yəni, onun istiqamətləri konkret olsun, müəyyən məqsədlərin reallaşdırmasını təmin etsin. Bu, ümumiyyətlə, investisiya siyasəti haqqında ümumi məlumat. İndi isə keçərək növbəti məsələlərimizə. Ölkə iqtisadiyyatında investisiya ların rolunun qiymətləndirilməsi üçün ilk növbədə bu prosesin iqtisadi mahiyyətini və nəzəri əsaslarını aydınlaşdırmaq istərdim.
Müasir bazar iqtisadiyyatı şəraitində investisiyalara daha çox şəxsi kapital yığımı problemi kimi baxılır. İqtisadi nəzəriyyə elmində bu barədə geniş məlumatlar verilib. Kapital yığımı o vaxt sərfəli ola bilər ki, kapital yığımı daha çox investisiya resursları və təkrar istehsal amili kimi istifadə olunsun. Kapital yığımının əsas məqsədi də məhz onlardan gələcəkdə müəyyən investisiya resursları kimi istifadə edilməsi olmalıdır. Hazırda investisiya fəaliyyəti dünya iqtisadiyyatında ən önəmli biznes fəaliyyətinə çevrilmişdir. Yəni bunun özü izah edir ki, kapital yığını o vaxt sərfəli olar, o vaxt gəlir gətirə bilər ki, o investisiya kimi istifadə olunsun və gəlir gətirsin. Müasir bazar şəraitində investisiya vəsaitləri və sərvətlərinin strukturu xüsusi əhəmiyyət kəsb edir və mən bu strukturu ilə sizi tanış etmək istəyirəm. Yəni, investisiya vəsaitləri və sərvətlərinin strukturu nədən ibarət? Birinci bu, pul vəsaitləri, məqsədli bank əmanətləri, kreditlər, paylar, səhmlər və digər qiymətli kağızlardan ibarətdir. İkinci, resurslar, sərvətlər, daşınar və daşınmaz əmlak. Bu binalar, qurğular, müxtəlif avadanlıqlar və digər maddi sərvətlərdən ibarət ola bilər. Üçüncü, müvafiq qaydada rəsmiləşdirilmiş elmi təcrübi və digər intellektual sərvətlər, yeni texnologiyalar yaradılmış elmi texniki təcrübələr əsasında kəsiblər və s. Bu və ya digər istehsal növlərinin təşkili üçün zəruri olan texniki sənədləşdirmə, texniki, texnoloji, kommersiya və digər biliklərin sənədləşdirilmiş məzmunu. Buna daha çox know-how deyilir. Yəni, hər hansı bir elmi texniki sənədləşdirmə, layihə, texnoloji, kommersiya layihələri və s. də investisiya resursu kimi deməli, istifadə edilə bilər. Növbəti, məsələ, torpaqdan, sudan və digər təbii ehtiyatlardan, binalardan, qurğulardan, avadanlıqlardan istifadə hüquqları eyni zamanda müəlliflik hüququndan irəli gələn və başqa əmlak hüquqları, yəni hər hansı bir iqtisadi resursdan istifadə etmək hüququ özü də investisiya resursu kimi istifadə edilə bilər. Və nəhayət sonuncu, müəssisələrin mənfəətindən amortizasiya ayrılmaları və digər vəsaitləri hesabına yaratdıqları kapital qoyuluşu vəsaitləri və digər sərvətlər. Bu əsas etibarilə müəssisələrin yaratdığı investisiya fondlarının əsasını təşkil edən amillərdir. Yəni, müəssisənin mənfəətindən ayrılmalar, amortizasiya ayrılmaları, müəssisələr özlərinin səhmlərini satışından əldə elədiyi gəliklər, cəlb elədikləri deməli, kredit resursları və digər resurslar da bu investisiya qoyuluşu vəsaiti kimi deməli, istifadə oluna bilər. Bizim növbəti deməli, müzakirə edəcəyimiz məsələ ondan ibarətdir ki, deməli, investisiyalar müəyyən özlərinin xüsusiyyətlərinə görə obyektlərindən asılı olaraq iki qrupa ayrılır. Bu məsələyə aydınlıq gətirmək istəyirdim. İnvestisiyalar obyektlərinə görə iki növə ayrılır. Birinci, real və ya birbaşa investisiyalar, ikinci isə portfel və ya maliyyə investisiyalar.
real investisyalar, o investisyalar aittir ki onlar konkret olarak değer yaratsınlar. Yani kapital koyuluşlarını özünde birleştirsinler. Bu daha çok real değer yaratan investisyalardır. Her hansı kapitalın değişme forması. Yani pul vesayetleri artık istifade olunduktan sonra onlar real değere çevrilirler. Real demeli fonda çevrilirler. Esas fonlara çevrilirler. Kur'an'ın diğer bir demeli hususiyeti ondan ibarettir ki real investisya investorun mekseblerinin konkretleştirilmesini ifade eder. Yani investor her hansı bir özünün meksedini yerine getirmek için investisya resurslarından istifade edir. Bu yeni istihsal sahalarının yaratılması, istihsalın genişlendirilmesi, istihsalın ilmi tekniki maliyetlerle, yeni teknolojilerle, avalanlık ve dezgahlarla temin edilmesi, masum mekanizmlerle temin edilmesi vs. Portföy investisyaları veya maliye investisyaları ise daha çok kıymetli kağıtlara koyulan investisyalardır. Yani investor her hansı bir müessesenin veya da ki firmanın sermayelerini, kıymetli kağıtlarını almakla artık hemen müessesenin investörüne çevrilir. Yani onun vesayeti müeyyen meksedlerin reallaştırması için istifade edilir. Burada real investor'dan farklı olarak, yani portföy investisyaları koyan investor, artık onun təqdim elədiyi vəsaitin hansı məqsədlə istifadə olunmasından deməli onun üçün xəbər olunur və ya maraqlı deyil. Onun əsas maraqı ondan ibarətdir ki, o aldığı qiymətli kağızlara görə müəyyən dividendlər gəlir əldə edir və ya yatırdığı investisiyaya görə. Bak beləliklə deməli investisiyaların bu xüsusiyyətləri də onların tənzimlənməsində xüsusi əhəmiyyət kəsb edir. Deməli burada real investisiyaların əsas aydınlıq gətirilən burada müəyyən deməli elementləri haqqında məlumat verilirdi. Yəni real investisiyalar əsasən hansı elementləri birləşdirir? Bu əsas fondların yaradılmasına yönəldilən investisiyalar, əsas kapital, torpaq sahələrinin alınması üçün sərf edilən investisiyalar, qeyri-maddi aktivlərə qoyulan investisiyalar, dövriyyə fondlarının genişləndirilməsinə yönəldilən investisiyalar və şəxsi tələbatın ödənilməsinə yönəldilən investisiyalar, məsələn, mənzil ikincisi üçün və s. Beləliklə, növbəti bizim, məsələn, mülkiyyət formatından asılı olaraq investisiyaların strukturunu aydınlaşdırmaqdır. Bunların hər biri dövlət üçün investisiyaların tənzimlənməsində xüsusi diqqət yetirilən deməli, məsələlərdir. Mülkiyyət formasına görə investisiyaların strukturunu aşağıdakı kimi təqdim etmək olar. Şəkildə gördüyünüz kimi bu birinci dövlət investisiyalarıdır. Dövlət investisiyaları dövlət resursları hesabına yaradan investisiyaları nəzərdə tutur. Bu dövlət büdcəsində nəzərdə tutulmuş investisiyalar qeyri-dövlət büdcəsi də, məsələn, dövlət neft fondunda nəzərdə tutulmuş investisiya resursları eyni zamanda dövlət sektoruna aid olan və təsərrüfat hesabı ilə fəaliyyət göstərən müəssisələrin investisiya resurslarını əhatə edir. Kifayət qədər ölkənin deməli, investisiya siyasətinin reallaşmasında aktiv iştirak edən resurslardır. İkinci, bələdiyyə investisiyaları. Bələdiyyə investisiyalarda bələdiyyə vəsaitləri hesabına deməli, istifadə olunan işlərin yerinə yetirilməsi üçün nəzərdə tutulmuş resursları
ehat edir. Düzdür, belediye investisyaları hala bizim ülke iqtisadiyyatında o kadar da demeli rolu yoktur. Çünkü belediyelerin özlerinin maliye imkanları buna o kadar da yol verilir. Növbəti investisiya resursları hüquqi şəxslərin investisiyalarıdır. Hüquqi şəxslərin investisiyaları da ölkə iqtisadiyyatında böyük xüsusi çəkiyə malik olan investisiya resurslarıdır. Yəni, müəssisələrin, firmaların, korporasiyaların, ancaq qeyri-dövlət sektoruna aid olan hüquqi şəxslərin ölkə iqtisadiyyatında, ölkə iqtisadiyyatının inkişafı üçün sərf etdikləri investisiyalar nəzərdə tutulur. Növbəti investisiyalar şəxsi investisiyalardır. Şəxsi investisiyalar insanların, ölkə əhalisinin özünü şəxsi tələbatını ödəmək üçün mənzilə olan şəxsi digər qeyri yaşayış obyektləri üçün istifadə elədikləri investisiyalar, kiçik biznes üçün istifadə elədikləri investisiyalar və s. nəzərdə tutulur. İctimai təşkilatların investisiyaları, bu ölkədə müxtəlif ictimai təşkilatlar fəaliyyət göstərir, məsələn, dini təşkilatlar, həmkarlar təşkilatları, müxtəlif fondlar, məsələn, bu sahədə bizim ölkəmizdə Heydər Əliyev fondu tərəfindən istifadə qoyulan investisiyalar kifayət qədər ölkə iqtisadiyyatının xüsusilə sosial inkişafında əhəmiyyət kəsb edən bir deməli investisiya resurslarıdır. Və nəhayət xarici investisiyalar, biz bunun haqqında ayrıca söhbət edəcəyik. Xarici investisiyalarda ölkə iqtisadiyyatında kifayət qədər böyük xüsusi çəkiyə malik olan investisiya resurslarıdır. Bax, bunların belə geniş əhatəliyi onların tənzimlənməsinin deməli nə qədər mürəkkəb olmasını özündə əks etdirir. Bu bizim üçüncü sualımızda öz əksini tapıbdır. Yəni, investisiyaların ölkə iqtisadiyyatındakı rolu və əhəmiyyəti onun dövlət tərəfindən tənzimlənməsinin zəruriyyətini daha da artırır. Belə geniş tərkibə malik olan, belə geniş strukturə malik olan investisiya resurslarının tənzimlənməsi kifayət qədər deməli çətindir. Burada dövlət investisiyalarının tənzimlənməsi aydındır ki, o qədər də böyük çətinlik yaratılır. Yəni, dövlət özünün iqtisadi məqsədlərinin, sosial məqsədlərinin reallaşdırılması üçün kifayət qədər deməli özünün investisiyalarından istifadə edə bilər. Bir fikri sizin diqqətinizə cəlb eləmək istəyirəm. İnvestisiyaların tənzimlənməsinin vacib şərtlərindən biri də əhalinin, o cümlədən fiziki və hüquqi şəxslərin yığımlarının investisiya transformasiyasıdır. Yəni, bunun üçün elə bir stimul yaradılmalıdır ki, elə bir investisiya mühiti yaradılmalıdır ki, həm ölkənin hüquqi şəxsləri, həm fiziki şəxsləri investisiyalarının özlərinin kapital yığımlarını investisiyaya transformasiya etməyə meyilli olsunlar. Bu bütün bu məsələlər deməli investisiyaların tənzimlənməsi metodlarında öz əksini tapmalıdır. Yəni bugün dünya təcrübəsində də və ölkə təcrübəsində də gördüyümüz kimi investisiya fəaliyyətinin tənzimlənməsi metodları investisiya resurslarından daha səmərəli istifadə edilməsinə istiqamətlənməsi müxtəlif metodlarla yerinə yetirilə bilər. Bu, birinci inzibati metodlardır, ikinci isə iqtisadi metodlar. İnzibati metodlar dedikdə, bu təqdim olunan şəkildə də göründüyü kimi, bu ilk növbədə müvafiq qanunlar və normativ aktlar vasitəsi ilə investisiya
fəaliyyətinə təsir göstərməkdir. Məlum olduğu kimi, hər bir sahə üzrə olduğu kimi, investisiyaların istifadə olunması, investisiyaların tənzimlənməsi haqqında da dövlətin müvafiq qanunvericilik haqqları mövcuddur. Təsadüfü deyilir ki, bir bazar iqtisadiyyatı sisteminə keçidin ilk mərhələsində qəbul etdiyimiz qanunlardan biri investisiya fəaliyyəti haqqında Azərbaycan Respublikası qanunu, harici investisiyaların qorunması haqqında qanunlar olmuş. Bundan sonra bu sahəyə deməli, uyğun olan müvafiq qanunlar, qanunvericilik aktları qəbul olunmuşdur ki, bunlar da ölkədə investisiyalardan istifadə, investisiya resurslarının tənzimlənməsinin də əsas rol oynayır. İkinci inzibati metodlara, bu bayaqları da biz qeyd elədik, dövlət investisiyalarının birbaşa idarə edilməsidir. Bu, dövlət büdcəsində nəzərdə tutulmuş, dövlətin qeyri-büdcə resurslarında, vəsaitlərində nəzərdə tutulmuş investisiyalar və dövlət sektoruna aid olan deməli, müəssisə və təşkilatların investisiya resursları nəzərdə tutulur. Növbəti məsələ dövlət investisiya proqramlarının qəbul edilməsi. Bu sahədə deməli, müxtəlif proqramlar mövcud ola bilər ki, dövlət hər hansı bir məqsədlərin reallaşdırılması üçün hər hansı bir investisiya proqramları qəbul edir və bunun üçün investisiya fondları yaradır. Növbəti deməli, məsələ, növbəti metodlardan biri xüsusi şəraitdə investisiyaların idarə edilməsidir. Xüsusi şərait dedikdə bu fövqəladə hallarda və yaxud da ki, hər hansı bir krizis vəziyyətində, hər hansı bir təbii fəlakətlər nəticəsində, xəstəliklər nəticəsində baş verə biləcək deməli, halların aradan qaldırılması, onun qarşısının alınması, nəticələrin aradan qaldırılması üçün xüsusi, deməli, investisiya idarə etmə metodunun tətbiqini nəzərdə tutur. Və növbəti məqsədli investisiya fondlarının yaradılması. Mən bu haqda dövlətin investisiya proqramlarının qəbul edilməsi və s. də qeyd elədim. Hər hansı bir məqsədlərin reallaşdırılması üçün xüsusi olaraq investisiya fondlarının yaradılması. Bu, eyni zamanda daha çox məqsədli kreditlərlə bağlıdır. Məsələn, bizim ölkəmizdə sahibkarlığın inkişafı dəstək fondu mövcuddur ki, bu fondun kredit resursları eyni zamanda deməli, məqsədli investisiya siyasətinin həyata keçirilməsini nəzərdə tutur. Yəni, verilən kreditlər konkret investisiyaların yerinə yetirilməsini deməli, əhatə edir. İkinci tənzimlənmə metodları, bu iqtisadi metodları. İqtisadi metodlar kifayət qədər genişdir və bu haqda saatlarla danışmaq olar. Ancaq bizim vaxtımız qısa olduğu üçün mən qısa olaraq bunlar haqqında izahat verəcəm. Birinci, vergi qoyma mexanizmləri. Burada əsas mahiyyət, məqsəd ondan ibarətdir ki, investisiya məqsədi ilə istifadə olunan resurslar vergi qoymadan azad edilir. Vergiyə cəlb edilmədən azad edilir. Ona müəyyən güzəşlər tətbiq edilir. Dövlət orqanlarının investisiya fəaliyyəti, müvafiq dövlət orqanları yaradılır bu sahədəki, hansı ki, birbaşa deməli, investisiya fəaliyyətinin aktivləşdirilməsinə kömək edir. Bu, təbii ki, eyni zamanda kreditləşmə ilə, dövlət kreditləşməsi ilə bağlı olan bir məsələdir. Bayaqlar mən qeyd elədim, dövlət deməli, sahibkarlığa kömək fondunun yaradılması özü müəyyən bir dövlət qurumudur ki, dövlət təşkilatıdır ki, bu sahibkarlığın inkişafı üçün
sahibkarlık sayesinde investisiya faaliyetinin inkişafı için demeli destek veren bir kurumdur. Növbəti demeli serbest investisiya zonalarının yaradılması, azad iqtisadi zonaların yaradılması. Bunun hakkında sizde kifayet kadar məlumat var. Yani azad iqtisadi zonalar investisiyalar için daha sərf edici demeli sahələrdən biridir. Növbəti, maliyyə resurslarının bölgüsü və yeniden bölüşdürülməsi, bu dövlət büdcəsi vəsaitləri hesabına dövlət büdcəsindən və dövlətin qeyri-büdcə vəsaitlərindən investisiya resursları üçün, investisiya aktivləşdirilməsi üçün deməli xüsusi vəsaitlərin ayrılmasını nəzərdə tutur. Eyni zamanda maliyyə kredit mexanizmləri təbii ki, burada ilk növbədə söhbət investisiyaların kreditləşməsindən gedir. Biz bu haqda əvvəlki mövzularımızda kreditlər haqqında kifayət qədər deməli bu məsələyə toxunmuşduq. İndi mən ona çox vaxt sərf eləmək istəmirəm. Və növbəti amortizasiya siyasəti. Təbii ki, amortizasiya fondları, amortizasiya ayırmaları investisiya resurslarının formalaşmasında xüsusilə müəssisələrin, firmaların və digər istehsal subyektlərinin investisiya resurslarının formalaşmasında kifayət qədər deməli, xüsusi çəkiyə malik olan sahələrdən biridir. Növbəti məsələ, deməli, bizim münbit investisiya mühitinin yaradılmasına aiddir. Münbit investisiya mühitinin yaradılması, investisiya resurslarının tənzimlənməsinin əsas, deməli, şərtlərindən, amillərindən biridir. Bu, əsasən, investisiya mühiti, cəlb edici investisiya mühiti və yaxud da ki, investisiyalar üçün açıqlıq, əsas etibarı ilə onun ölçü vahidi, onun daha əsas amillərinə aşağıdakiləri aid etməli var. Yəni, nə vaxt investisiya mühiti daha sərfəli olur? Birinci, bu sosial, iqtisadi və siyasi sabitliyin mövcud olması ölkədə. İkinci, sabit, stabil makroiqtisadi vəziyyətin mövcud olması. Üçüncü, investisiyalar üçün normativ hüquqi bazanın mövcudluğu. İlkin xammal bazarlarının mövcud olması. İnvestorların tələbatına cavab verə biləcək əmək bazarı və işçi qüvvəsinin mövcud olması, xarici və daxili istehsal xərclərinin, burada nəqliyyat, rabitə, enerji, yanacaq, xammal və s. Nisbətən aşağı olması bu xərclərin, növbəti yeni texnologiyaların tətbiqi üçün əlverişli şəraitin və mütəxəssis hazırlığının səviyyəsi, ölkənin elmi-texniki potensialı, xarici investorlara olan münasibət, əlverişli təbii iqlim şəraiti, beynəlxalq kommunikasiya, yəni enerji, nəqliyyat, rabitə şəbəkələrinə çıxır, müvafiq bazar infrastrukturunun mövcudluğu, dünya standartlarına cavab verən vergi, maliyyə, kredit, bank sisteminin mövcud olması, iqtisadiyyata yönəlmiş investisiyaların sabit və davamlı mənfəət perspektivləri və s. O, bütün bu qeyd elədiklərimiz ölkədə münbit investisiya mühitinin deməli, qiymətləndirilməsi meyarlardır. Hər bir, həm ölkə daxili, həm ölkə xarici investor, yəni xarici investor, ölkə iqtisadiyyatı üçün kifayət qədər
Böyük investisiya resursu yaratmaq üçün əvvəlcə ölkədə investisiya mühitini təhlil etməyə, onu müəyyən etməyə çalışır. Və bunun üçün o daha çox biz qeyd elədiyimiz bax bu qiymətləndirmə meyarlarından istifadə edir. Əgər bu qiymətləndirmə meyarları ölkənin investisiya şəraitində nə qədər açıqlığı xarici investoru və yaxud da ki ölkə investorunu maraqlandırırsa, o təbii ki bu investisiya resurslarına deməli investisiya qoyuluşuna maraqlı olacaqdır. Mən vaxtımız olduqca azdır. 5-ci sual haqqında da sizə, yəni Azərbaycanda investisiya Azərbaycanın investisiya siyasəti haqqında və investisiyaların rolu haqqında bir məsələyə də deməli diqqət yetirmək istəyirəm. Əgər bir təhlil eləsək, müstəqillik dövrümüzdən bəri olan dövrü dövlətin investisiya siyasətinin 3 deməli mərhələyə bölə bilərik. Birinci mərhələ 1995-2003-cü illər, ikinci mərhələ 2004-2013-cü illər və üçüncü mərhələ isə 2014-cü illərdən sonraki deyilir. Bunlar bir-birindən nə ilə fərqlənir, hansı xüsusiyyətlərinə görə fərqlənirlər? Birinci mərhələdə təbii ki, əsas məqsəd dövlətin investisiya siyasətinin əsas istiqamətləri ölkə iqtisadiyyatına xarici investisiyaların cəlb olunması. Bu isə daha çox neft sektoruna, ölkənin neft-qaz sektoruna xarici investisiyaların cəlb edilməsi. Bunun haqqında kifayət qədər biz çox danışmışıq. Yəni, əsrin müqaviləsi deməli və ondan irəli gələn məsələlərin həlli ilə bağlı. Bu, eyni zamanda, deməli, Azərbaycanda neft-qaz resurslarının istehsalı və onların xarici bazarlara çıxarılması kimi prinsipal böyük məsələləri əhatə edirdi. İkinci mərhələ 2004-2013-cü illər artıq ölkəyə xarici investisiya resurslarını, daha doğrusu, investisiya resurslarından, investisiya fəaliyyətindən əldə edilən gəlirlərin xarici bazarlardan ölkəyə gəlirlərin daxil olması və onlardan daha ölkə iqtisadiyyatının qeyri-neft sektorunun inkişafı üçün istifadə olunması. Bu məsələlər əsas deməli yer tuturdu dövlətin investisiya siyasətində. Üçüncü mərhələ isə artıq 2014-cü ildən sonraki sürətli inkişaf dövrünə, ölkənin gələcək inkişaf strategiyasının reallaşdırılması, onun davamlı inkişafının, dayanıqlı inkişafının təmin olunması üçün görülən deməli tədbirləri əhatə edir. Bu, eyni zamanda həm dövlət proqramlarının yerinə yetirilməsi, həm 2016-cı ildə qəbul olunmuş strateji yol xəritələrinin reallaşdırılması istiqamətində dövlətin gələcəkdə nəzərdə tutduğu investisiya siyasətinin elementlərini birləşdirir. Bu bölmədə deməli bir neçə cədvəl yerləşdirilib. Siz o cədvəllərə baxanda, məsələn, onlardan birincisi 2010-2018-ci illər üzrə ümumi daxil məhsul və investisiya qoyuluşlarının müqayisəli cədvəli verilmişdir. Burada həm ümumi daxil məhsul və ona uyğun olaraq investisiya qoyuluşları, cəmi investisiya qoyuluşlarının həm ölkə valyutası, həm ABŞ dolları ölçüsü ilə deməli onlar haqqında məlumatlar yerləşdirilmişdir. Gördüyümüz kimi deməli 2010-cu ildən başlayaraq bir 2016-cı istisna olmaqla deməli investisiya ölkə ümumi daxili məhsulun artım tempi təmin olunduğu kimi eyni zamanda investisiya qoyuluşlarının da artım tempi kifayət qədər
deməli yüksək olmuşdur. Əgər bu rəqəmlərə baxsaq, manat ifadəsində, məsələn, 2016-cı ildə 22,7 milyard investisiya qoyulmuşdur. Sonraki ildə 23,8 milyard, sonraki ildə 26 milyard və s. Eyni zamanda həm də müvafiq olaraq dollar ifadəsində göstərilib. Burada əsas məsələlərdən biri investisiya ölkə iqtisadiyyatına yatırılan investisiyaların ümumi daxili məhsula olan nisbətidir. Bu gördüyümüz kimi bütün illər ərzində təxminən 30%-dən yuxarı, 30-40% arasında bu kifayət qədər belə əsaslı bir rəqəmlərdir. Yəni ölkədə investisiya qoyuluşu xüsusi çəkisi kifayət qədər yüksək qiymətlərdir, yüksəkdir. Və eyni zamanda diqqət yetirilməli məqamlardan biri ümumi investisiya qoyuluşlarında xarici və daxili investisiya resurslarının həcmi və onların müqayisəsidir. Biz gördüyümüz kimi, əgər əvvəlki illərdə xarici investisiya resursları cəmi investisiyalarda daha böyük xüsusi çəkiyə malik idisə, son illərdə artıq deməli daxili investisiyaların xüsusi çəkisi müəyyən qədər artmış və onu hər halda müəyyən qədər üstlədir. Burada sadəcə xarici və daxili investisiyalar dollar ifadəsində ifadə olunduğu üçün bu göstəricilər deməli belə qrafikdə biz baxanda daha aydın görə bilərik müqayisəni. Burada birinci gördüyümüz bu ümumi daxili məhsulun həcmidir. Qırmızı deməli xətlərlə gedən bu ölkə iqtisadiyyatına qoyulan ümumi investisiyalardır. Göy xətlə ifadə olunan bu xarici investisiyalardır və yaşıl xətlə ifadə olunan isə daxili investisiyalardır. Biz artıq görürük ki, bu konkret deməli manat həcmində ifadə olunduqda artıq deməli 2015-ci ildən sonra daxili investisiyaların xüsusi çəkisi ümumi investisiyalarda daha yüksək olmuşdur nəinki xarici investisiyaların. Bu da ölkə iqtisadiyyatının inkişafını xarakterizə edən, ölkənin maliyyə imkanlarını xarakterizə edən əsas göstəricilərdən biridir. Mühazirə mətnində kifayət qədər bu məsələlərə aydınlıq gətirilmişdir. Ancaq indi bizim vaxtımız prinsipal məsələləri sizin diqqətinizə